أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Sizə qadağan olunmuş böyük günahlardan çəkinsəniz, biz sizin təqsirlərinizdən keçər və sizi şərəfli bir keçidə, cənnətə daxil edərik. Kim günah qazanarsa, onu ancaq özünün əleyhinə qazanmış olar. Allah biləndir, müdrikdir. Kim xəta edər və ya günah qazanarsa, sonra da onu təqsiri olmayanın boynuna atarsa, özü özünə böhtan atmış və açıq aydın günaha batmış olar.